Böyük Britaniyada siyasi sığınacaq istəyən müxalifətçi Ceyhun Zeynalov cinsi təcavüzə görə həbs edilib. Unikal xəbər verir ki, 34 yaşlı jurnalist əvvəlcə özünü təqsirli bilməsə də, daha sonra günahını etiraf edib. İttihama görə, o mağazaya gedən əqli qüsurlu qadına qarşı zorakılıq göstərməyə cəhd edib. Əvvəlcə qadınla danışmağa cəhd edən Zeynalov ona içki içməyi təklif edib. Qadının yox cavabından sonra mağazadan bir şüşə arı qalıb və sözü gedən şəxsin də mağazadan çıxmasını gözləyib. Daha sonra Zeynalov qadını Stockholm-Trent ştatının Shelton şəhərindəki müqəddəs Mark kilsəsinin ərazisində apararaq orada təcavüz etməyə çalışıb. O qadının qətiyyətli müqavimətindən sonra ərazidən uzaqlaşıb. Daha sonra Zeynalov tapılaraq 18 ay müddətində həbs edilib.